Salam dostlar, vaxtınız xeyir olsun. Bugünlerde bu videoda gördüğünüz bu üçlü cizgi nümunəsinin çəkilmə qaydasına bakacağız. Bir qədər çətin cizgi nümunəmizdir, ama iki görünüşdən bu cizgimizi formalaşdıracağız. İlk öncə üst görünüşdə bu hissəni yaradacağız. Daha sonra isə yan görünüşdən bu hissələri yaradacağız. Üst görünüşdən burayla başlayaq. Gördüyünüz kimi radiusu 12,5-ə və diametri 18-ə bərabər olan iki ədəd eyni mərkəzli sırkılımız var. Sırkıl alətini seçirik və başlanğıc nöqtəsini təyin edib ilk öncə 12,5-ə bərabər olan birinci radiusumuzu yaradırıq. Daha sonra Enter'i tıklayıb yine eyni mərkəzdə bu dəfə diametri 18'e beraber olan ikinci sırkılımızı çekirik. Bu sırkılı çektikten sonra gördüğünüz gibi mərkəzdən aşağı doğru 25'lik bir line'ımız var. Bu 25'lik line'ın her iki tərəfə 25-25 artıracağıq. Yəni bura 50'dir. Yəni bu hissənin uzunluğu 50'ye beraberdir. Ve həmçinin buradan da bir 12'ye aşağı xətt çekeceğiz. 12'ye beraber olan bu hissədədir. Line aletimi seçtim. İndi daha yaxşı başa düşmək üçün göstereceğim. Mərkəzdən ilk önce aşağı doğru 25'e beraber olan bir xətt çəkirəm. Daha sonra bunu 12'de uzadıram. 12'de uzadıram. Ve sağa sola doğru bunu 25 artırıram. 25 artırdım ilk önce sola doğru. Yuxarı doğru 12'lik yeniden line çektim. Hemen bu düz hissəni yarattım elə bil. Bu düz hissəni. İndi isə bu hissəni gətirib bunun tanjet, yəni toxla nöqtəsində birləşdirirəm və çıxıram. Mərkəzdəki bu line artıq seçib silə bilərik. İkincidən bütün bu hissələri seçib mirror aləti vasitəsilə qarşı tərəfə kopyalayırıq. Bu şəkildə kopyaladıq. İndi bu sırkıldan 2 ədəd yaradırıq. Çünki bunlardan biri bizim bu hissəmizi, ümumi bu hissəmizə aid olacaq. Bir hissəsi isə aşağı doğru bu şəkildə extrude olunacaq. Ona görə də kopyalama alətini seçirəm. Bu sırkılı seçdim. Mərkəz nöqtəsindən elə mərkəz nöqtəsinə bunu bir ədəd kopyalayıram. Yəni elə olduğu yerdə, daha doğrusu bir kənara gətirdim daha rahat olması üçün. İlk öncə kənara kopyaladım. Daha sonra move alətini seçirəm və gətirib elə mərkəzə birləşdirirəm. Trim alətini seçdim. Bu sırkıllardan birinin aşağı hissəsini göstərirəm və bu hissə və burada qalan yarım sırkılı seçib join alət vasitəsilə birləşdirirəm və bu şəkildə buranı vahid bir cizgi halına gətirirəm. Üç hissəni artıq işimiz bitib. İndi keçək yan görünüşə bu hissəni yaratmağa. Top görünüşdən gəlib front görünüşə keçirik. Front görünüşdə yaratmalıyıq buranı. Və indi gərək burada hansı sırkıllar verilib. Diametri 30'a, 14'e və radiusu 25'e bərabər olan sırkıllar var. Sırkıl alətini seçdim. İlk öncə diametri 14'e bərabərini çəkirəm. Ən kiçikdən başladım. Daha sonra diametri 30'a bərabər olanı çəkirəm. Və daha sonra diametri, daha sonra radiusu 25'e beraber olan sırkılı çekirəm. Və indi bu hissələri yaradaq. Gördüğünüz kimi buradan toxunan keçir. Daha sonra kvadrat nöqtəsindən gəlir. Bu hissənin uzunluğu neçəyə bərabərdir? Buradan baxırıq 13. Sonra yuxarı qalxır 6. Düz gedir 25. Aşağı düşür yenə 6. Və gəlib 12 bu hissəyə gəlib bu şəkildə qalxır. Buranı yaratmaq üçün polyline alətini seçək. Bu nöqtədən gələk. Polyline bir daha seçdim. Gəldim kvadrat nöqtəsinə. İndi bütün ölçüləri daxil eləyə gedirəm. Yuxarıdan 10 çəkdim. Aşağı doğru 6 düşdüm. Sola doğru gedirəm 25. Yenə də yuxarı qalxırıq 6. Yuxarı 6 qalxandan sonra gedirik sağa doğru 12 və aşağı doğru nə qədər düşürük? Burada baxaq. Ümumi hündürlüyü 50-yə bərabərdir. Deməli biz 25 aşağı düşməliyik. Yarısını düşürəm. Bu şəkildə düşdükdən sonra bütün bu hissələri yenidə seçib mirror aləti vasitəsilə mərkəzdən qarşıya kopyalayıb bundan 2 ədəd yaradıram. İndi trim alətini seçib bizə lazım olmayan bu hissələri kəsib çıxardırıq. İlk öncə 2 hissə buradan kəsdim. Daha sonra bunu ümumi seçib çizgidən silirəm. Bütün hissələri seçim halına gətirirəm və join aləti ilə birləşdirirəm və artıq gördüyünüz kimi yan görünüşdən də bu cizgini yaratmış olduq. İndi belə shift düyməsi və mausun topu ilə bunu bu şəkildə çevirirəm. Bunları seçim halına gətirirəm. Bunları seçim halına gətirəndən sonra move aləti vasitəsilə gətirib bu nöqtəni bu nöqtənin üzərinə birləşdirirəm bu şəkildə. Gördüyünüz kimi həmin bu iki hissənin bu hissələri kəsişir. İndi isə extrude ilə həcm vermə işlərinə başlayaq. Extrude alətinə daxil oluram. İlk öncə bu hissəni seçirəm və bu hissənin qalınlığını neçəyə bərabər eləyəcək? Bura baxaq. Burada bizə verilibmi? 26 ümumi mərkəz arasında məsafədir. Gördüyünüz kimi 12'ye bərabərdir bu hissənin qalınlığı. Aşağı doğru 12 verəcəm. Bu şəkildə qalınlığı 12'ye bərabər oldu. Bunun həcmi isə neçəyə bərabər olacaq?
Deməli 12 bura qədər də 6 da aşağı doğru olacaq. Bunun qalınlığı 18-ə bərabərdir deməli. 18 bu şəkildə verdim və bu hissədən bir dənə də aşağıda kopyalayıb yaratmalıyam. Ona görə buranı seçirəm. Bu hissə və bu circle seçirəm. Mirror aləti vasitəsilə bunu aşağıya doğru kopyalayacağam. Kopyalamanı eləmək üçün mərkəzi tutmalıyıq. Mərkəzi tutmaq üçün isə buna da gəlin həcm verək ilk öncə. Buranı seçdim. Bura həcm verirəm extrude aləti ilə. Buna da 12 qalınlıq verirəm. Burada gəlib Shadows Gray seçimini edək. Bu şəkildə daha aydın görərik. Buranı və bu circle seçirəm. Mirror alətini yenə seçdim. Bu səth üzrə bunu mirror elədirəm. Aşağıya doğru. Bu şəkildə və göz kimi buranı yaratmış olduq. Həmçinin bunu da mirror eləyəcəm. Amma ilk öncə gəlin bu circle-a da. Kiçiyə deyil, kiçiyi çıxıram hələlik. Bunu önə doğru nə qədər verəcəm? Buna baxaq. Burada göz kimi 62-yə bərabərdir. 50 buradan buradır. Deməli 12 qalır. 12-nin yarısı isə 6-ya bərabərdir. Deməli bu isə 6-ya bərabər olacaq. Və bu ikisini də seçib mirror eləyirəm. Bu səth üzrə bunu qarşı tərəfə kopyalayıram. İndi isə qaldı bu görünüşümü dəlikləri yaratmaq. Bu ilk öncə bu hissəyə gələk. Bu kiçik sirkılı seçək. Buna həcm verək. Bu şəkildə aşağıya doğru uzatdım. Nə qədər uzun olsa o qədər yaxşıdır. Daha sonra isə burada bir kiçik sirkılımız var. Onu seçim halına gətirək. Bunu seçimdən çıxdım. Onu yalnız seçim halında saxladım. Buna da extrude veririk. Bunun uzunluğunu daha çox elədim. Daha sonra mirror move alətini seçib bunu arxaya doğru bir qədər düz olmaq şəklində hərəkət etdirirəm. Bu tərəfdən də gördüyünüz kimi. Və indi substrat aləti ilə bunları çıxacağıq. Substrat alətinə daxil oluram. İlk öncə bu hissədən və bu hissədən həmçinin bunları da seçməliyik. Yəni bu nəyin içərisindən keçirsə hamısını seçməliyik. Əgər substrat eləmək istəyiriksə. Bunları seçdim. Mausun sağ düyməsini tıkladım. Və indi bunu çıx deyirəm. Mausun bir daha sağ düyməsini tıkladım. Və bu şəkildə gördüyünüz kimi oranı çıxmış oldum. Yenidən substrat deyirəm. Buradan, buradan, bu hissədən və bu hissədən sağ düyməni tıkladım. Bu hissəni çıx deyirəm. Və gördüyünüz kimi bu hissələrdə də həmin dəlikləri yaratmış olduq. Və son olaraq isə gördüyünüz kimi bu xəttlərin görünməməsi üçün həmçinin bunların da birləşik vahid bir cizgi halda gəlməsi üçün Union alətinə daxil oluram. Buranı və buranı seçib mausun sağ düyməsini tıklayıram. Və bu şəkildə gördüyünüz kimi bütün hissələri birləşdirmiş oldum və bununla da cizgimizi tamamlamış olduq. Thank you.